Muzeylər tarixi müəyyən məqamını özündə yaşadan, onları qoruyan, öyrənən, nümayiş etdirən mənəvi xəzinə sayılır. Bu xəzinə əslində elm, marif müəssisəsidir. 112 nömrəli tam orta məktəbin mənəvi xəzinəsi sayılan akademik xoşbəxt Yusifzadə adına ömrümün illəri və izləri muzeyi kimi. Muzey həm də şahiddir. O, eyni zamanda keçmişimizi və bugünümüzü gələcəyə çatdıran ən yaxşı bələdçidir. Məktəbimizin və rayonumuzun şagirdləri üçün neft tariximizi və akademik xoşbəxt Yusifzadə ömrünün bələdçiliyini edəcək, onlara yol göstərəcək, daim uğur qazanmaq, xalqına, millətinə ömrünün 67 ilini həsr edə biləcək bir şəxsiyyətin bələdçisi. Muzeyin yaradılması təşəbbüsü məktəbin direktoru Xədicə xanım Babayevanın adı ilə bağlıdır. Akademik Xoşbəxt Yusifzadə adına 112 nömrəli tam orta məktəbin Xoşbəxt Yusifzadə sözləri ilə desək, ömrümün illəri və izləri muzeyindəyik. Bugünkü gündə çox fəxr duyuram ki, mən bu muzeydə hələ keçən il Xoşbəxt müəllimin 90 illik yubileyində hörmətli prezidentimizin Cənab İlham Əliyevin sərəncamı ilə açılan bu muzeydə indi hal-hazırda Xoşbəxt müəllimin 91 illik yubileyi münasibətdə onu təbrik edirik. Xoşbəxt müəllim, sizə uzun ömür can sağlığı arzu edirəm. Bütün kollektivimiz adına, bütün şagirdlərimiz, məktəbin bütün şagird və valideynləri adına uzun ömür can sağlığı arzulayıram. İşlərinizin müvəffəqiyyət arzuları. Hələ ümid edirəm, daha çox yubileylər burada qeyd edəcəyik inşallah. Xoşbəxt müəllim, bir şey qeyd edim ki, ötən il sizin adınızın bu məktəbə verilməsi bizim üçün, bizim qəsəbəmiz üçün, nəinki bizim qəsəbə, ümumiyyətlə bütün Azərbaycan xalqı üçün düşərlikli oldu. Yəni, 2020-ci il xalqımız üçün qələbə ili kimi yadda qaldı. Çox sevinirəm ki, Xoşbəxt müəllimin, Xoşbəxt Yusifzadə adının məktəbə verilməsi ili həmən bu ilə təsadüf etdi və biz həm də qələbə sevincini yaşayırıq. Bunun üçün sizə bir daha minnətdarlığımızı bildiririk. Sağ olun, çox yaşayın, 100 yaşayın. Muzeyin yaradılmasında əsas məqsəd akademik Xoşbəxt Yusifzadənin Azərbaycan neft sənayesinə verdiyi əsaslı və hərtərəfli töhfələri öyrənərək şagirdlərimizə, həmçinin ictimaiyyətə təqdim etmək olmuşdu. Müstəqil Azərbaycanın dünyanın məşhur neft şirkətləri ilə imzaladığı müqavilələrin uğurla gerçəkləşdirilməsində xüsusi fərqlənən akademik Xoşbəxt Yusifzadə bu gün də yorulmadan çalışır, elm və islahat sahəsində öz səmərəli fəaliyyətini davam etdirir.